MFL başladı, elə MFL-lə bərabər Futbol Talks-la. Yeni mövsümdə Futbol Talks yeni formatda görüşünüzə gələcək. Bu dəfə bir yox, iki qonağımız olacaq. Həm ümumi futboldan, həm də MFL-də baş verənlərdən danışacaq. Birinci qonağımız Gündüz Abbaszadədir. Düşünürəm, aramızda onu tanımayan yoxdur. O, ötən mövsüm MFL-in sevimlilərindən idi. Ümumiyyətlə isə məşhur futbol şərhçisi və idman jurnalistidir. Gündüzlə biz həm Qarabağ Arsenal maçından danışacağıq. Xatırladım ki, Gündüz məhz o maçı şərh eləmişdi. Həmçinin millinin vəziyyətindən danışacağıq. Bilirik ki, indi problemlər üst üstədir və azarkeşlər müəyyən durumlardan məmnun deyil. İkinci qonağımız isə əlindən gələni edən, hətta MFL-də qalib olmaq üçün əlindən gəlməyənə belə əl atan, özünü kapitanların kapitanları adlandıran Tamirlan İbrahimovdur. Tamirlanın proqnozları yəqin ki, hər kəsə bəllidir. İki mövsümdür, kimi çempion deyirsə, o da olur. Görək bu dəfə o kimi çempion görür. Hər vaxtınız xeyir, Futbol Talks yenidən MFL-in səhifəsində, MFL-in izləyiciləri üçün efirdədir, amma yəqin artıq xəbəriniz var, biz yeni formatda sizə Futbol Talks-ı təqdim etməyə başlamışıq, tək MFL-dən yox, MFL sevərlər kimi. Futbol sevərlərin də maraq dairəsində olacaq, ümumi futboldan da söhbətlərimiz olacaq, amma bu son zamanlarda gündəmdə milli futboldur. Milli futboldur deyəndə ağlınıza gələn təktik adlardan, təktik futbol şərhçilərindən var ki, onlardan biri Gündüz Abbaszadə qonağımızdır. Gündüz Abbaszadə ötən mövsüm MFL-in sevimlilərindən idi. Bu il təəssüf ki, yoxdur, amma yenə də bizim studiyamızdadır. Amma hələ də olmaq şansımız var MFL-də. MFL-də ötən mövsüm komandamızın heyətindən çox fərqlənən mən idim. Bunu söyləyim və bir həftədə yanlış xatırlamıramsa, andır. Poseidon'un oyunda penaltini vurmadığım üçün paylaşımlar etmişdilər. Keçən ili xatırladım, amma həqiqətən də MFL-də oynamaq istəyərdim. Belə bir təklif də var idi ki, jurnalistlər komandası olaraq yığışaq və jurnalistlər oynayaq. Düzdür, bizim üçün orada çox çətindir. Çünki orada elə komandalar var ki, elə futbolçular var ki, onlarla ayaqlaşmaq istər-istəməz olmur. Amma yenə də hər halda qaçırıq, əylənirik. Emosiyaların tarıma çəkildiyi anlar olur, o anlar gözəldir. Zədələndiyimiz anlar da olur. Bəli, bəzi problemlər yaşanmışdır. Amma biz Gündüz Abbaszadənin futbol həvəsini, futbol oynamaq həvəsini bir qıraya qoysaq, daha çox futbol şərhçisi, futbol jurnalisti kimi, idman jurnalisti kimi tanıyırıq. Mən ilk olaraq toxunacağım. Təsif olduğu kimi tanıyaydınız. O biraz qismət məsələsidir. Təəssüf ki, olmayıb, yenə də gündüz bizim üçün dəyərlidir. Və mən istəyirəm, birazca geriyə qayıdım. Bu yaxınlarda dünyaya səs salan, yəni ki, dünya arenasına, Avropa arenasına, dünya arenasına çıxan bir maçı şərh elədiniz. Qarabağ Arsenal maçından gedir söhbət. İlk olaraq mənə nə maraqlıdır? Həm bu işin içində olan adamsız, futbol oynayırsınız, futbol şərh eləyirsiniz, həm azarkeşlərlə söhbətiniz olur, həm kütləvi informasiya vasitələrinin nümayəndələri ilə. Bütün bu hadisələrə səsküyə kənardan baxanda Gündüz Abbaszadənin görüşü maraqlıdır. Çünki bilirik ki, orada müəyyən hadisələr baş verdi. Bizim futbolçuların fitə basılması oldu, rəqib futbolçunun alqışla meydana ötürülməsi oldu. Daha sonra müəyyən hallar baş verdi, oyundan sonra çox şikayətlər vardı, çox tənqidlər vardı. İlk olaraq belə kənardan baxışı. Kənardan bir şəxsi kimi yox, sadəcə tamaşası kimi baxıb, azarkeş kimi baxanda düşünürəm ki, bu gün əgər Qarabağ Arsenalla oynayırsa, biz Arsenalla maçda Qarabağdan nə gözləyirik? Qələbə mi gözləyirik? Heyir. Bir qədər dərindən düşünsək, yəni onlar qələbə gözləmək sadəlövlük olar. Amma Qarabağın Arsenalla oyununda döyüşməsini gözləyirik və Qarabağ döyüşdü. Və Qarabağın heç bir Avrokubok oyununda bu qədər gol epizodu yaratdığı maçı mən xatırlamıram. Arsenal kimi rəqibdən çəkinmədi, üzərinə getdi. Sadəcə həmin maçda Qarabağın oyununda komandaların arasında, futbolçuların arasındakı ustalıq səviyyəsi ki, var idi. Ustalıq səviyyəsi öz sözünü dedi. Arsenal 400 ümumilik 3 gol vurdu, Qarabağ 700 ümumilik bir dəfə də olsun rəqib qapısına yol tapa bilmədi. Əgər 3 metrdən zərbə mövqeyindən Filip Ozovic qapıya zərbə vurursa və Bend Leno, Almanya milli komandasının qapısı bu topu dəf edirsə, yeri gəlmişən həmin oyundan yaxşısı Bend Leno seçilib UEFA tərəfindən. Bütün bunları nəzərə alanda, bütün bunları düşünəndə şübhəsiz
Qarabağın oyununu alış düşürdü. O ki, qaldı fitə basılma məsələsinə. Mahir Mədətov fitə basılmışdı, səhv etmirəmsə, əvəzlənəndə. Sadəcə, son dövrlərdə maillə bağlı məsələlər tək milli Qarabağda deyil, milli komandada da bəzi azarkeşlərdə Mahirin ola bilsin hansısa paylaşımları, hansısa bir hərəkəti sosial şəbəkələrdəki hərəkəti bəzi azarkeşlərdə qızıq yaradıb və bir qədər əvvəl də biz bu məqamlar aramızda danışarkən söhbət toxunduq. Sanki bir nəfər deyir, kütlə psixologiyası, arxasınıza bir onlarla insan bu etməli deyə edirlər. Amma dərindən baxanda fikirləşsə, Mahir Arsenal oyunda meydanda Qarabağın heyətindən yaxşısı idi. Bu mənim şəxsi fikrimdir. Bir futbolu izləyən, futbolu anlayan biri kimi. Çünki Mahir əvəzlənəndən sonra Qarabağ Arsenal tərəfi qapısına hücum edə bilmədi. Bütün hücumlarda, elə bir o kəsərli hücumlarda Mahirin iştirakı var idi. Sadəcə Mahirin o son zərbələri, son anda qərar vermək bacarığı, bu burada da ustalıq səviyyəsi sözünü deyir. Mahir nəzərə alsaq ki, Azərbaycan çempionatında oynayır. Mahirin cəmi 21 yaşı var. Sadəcə biz Azərbaycan futbolunun son 10 ildə, 12 ildə yetişdirdiyi mənə görə 3 böyük istedadlı var, futbolçu var. Cavid İmamverdiyev, Araz Abdullayev və Mahir Mədətov. Cavidlə Araza sahib çıxa bilmədik, onları doğru yönləndirə bilmədik və təəssüflər olsun ki, Cavidin yanvarın 8-ci hətta doğum günündə bilirəm 30 yaşı tamam olur. 29 yaş tamam olur, üzr istəyirəm. Və Arazın isə artıq 26 yaşı var. Yəni artıq onların qatarı getməkdədir. Yəni potensiallarının futbol yaşı olaraq artıq yaşları çox sağlam. Amma Araz yerəmiş ki, Maltenin oyunda milli nəhiyyətində ən yaxşı idi. Sevindirdi Arazın o performansı. Arazın bundan sonra Avropaya getmək şansları daha azdır. Amma biz Avropada futbolçumuzun oynamasını istəyiriksə, Avropada futbolçumuzun olmasını gözləyiriksə, Mahir Mədətov o yerə yeganə layiqli namizəddir. Mənim şəxsi fikrimdir. Mahir Mədətovu demirəm tənqid eləməyək, tənqid eləyək. Amma biz bu qədər üstünə getməyi, psixoloji təzyiq altında saxlamaq Mahirin ziyanına işləyir. Biz əksinə Mahirə sahib çıxmalıyıq, Mahirə güvənməliyik. Bir dəfə efirlərdən birində bunu demişdim, ümumiyyətlə iki tip futbolçu var da Azərbaycanda. Mən bunu klubda da işləmişəm, həmin dövrdə gördüyüm müddətdə. Elə futbolçu var ki, onu sığal çəkə-çəkə tənqid eləməlisən. Elə futbolçu var ki, bir qədər kobud səsən, başına qapazı vurub tənqid eləməlisən. Məsələn, Cavid İmamverdiyev, yəni söhbət yəni burada fiziki qapazdan getmir. Yəni sözün məcazi mənasında. Cavid İmamverdiyev sığal çəkməklə islah olunması futbolçu deyil. Yəqin ki, mən bu sözümdən incimən Cavid, çünki özü də bunu bilir. Amma Mahir Mədətov, məhz sığal çəkə-çəkə tənqid eləməlisən, belə futbolçulardan. Mesut Özil'in alqışlanmasına gəlincə, mənə gəlir ki, bunun Türkiyə əsilli olması rol oynamırdı onun meydana çıxanda alqışlanmasında. Bir gün əvvəlki paylaşımı, məhz Azərbaycan dilində axşamınız xeyir, Bakı, Azərbaycan yazması rol oynuyordu Mesut Özil'in. Ümumiyyətlə, Mesut Özil yetəri qədər sevilir bizim. Ya, ümumiyyətlə, Türkiyəli futbolçular sevilir, bu bəlli məsələdir. Amma Mesut Özil'in məhz Azərbaycan dilində etdiyi paylaşım var idi milyonlarla izləyicisinə. Bu sanki bizim azarkeşlərin könlündə bir bağlıca tax qurmuşdu və Mesut Özil ona görə də alqışlandı. Əslində, xoş mənzərə idi. Tam əksini də Mahirin əvəzləndiyi anında demək olar. Hər halda azarkeşlərdə başa düşürəm, azarkeş qələbə istəyir, uğura acıdır bizim azərbaycanlı futbol azarkeşləri və Mahir Mədətovu tənqidi də haradasa anlayıram, amma bəzən bu tənqidlər öz əndazəsindən çıxır. Mahir Mədətov Arsenal maçla bərabər milli komandanın maçında da artıq. Milli komanda maçı hətta deyərdim ki, pik nöqtəyə çatdı ki, hətta Qurban maçdan sonra belə bir müsahibə verdi ki, ağlamaq dərəcəsinə gəlib çıxıb. Ağlayıb. Hətta ağlayıb soyunum geyim otağında. Ümumiyyətlə, bu son zamanlar azarkeşlərin oyunçuları etirazı bu açıq şəkildə bildirirlər. İstər sosial şəbəkələrdə, istər belə ümumi, istər tribunalarda bu futbolçulara ümumi olaraq necə təsir edir və Mahir Mədətovun bu necə ziyanına işləyə bilər? Mahir Mədətovun artıq ziyanına işləməyə başlayır. Çünki Mahir o psixoloji təzyiqdən heç bir çıxa bilmir. Hal-hazırda yəni, hiss olunur ki, Mahirin üzərində baskı var. Qurban Qurbanovun da dediyi kimi. Və Mahir Mədətov bu baskı altında oynadıqca oyunu da alınmayacaq. Çünki Mahir Mədətov milli komandanın oyununda hər şey eləyirdi ki, qol vursun, azarkeşə özünü sevdirsin. Və bu istəyin dozası o qədər artıq oldu ki, Mahir Mədətov yandı. Olur bəzən və səhvlər etdi həmin oyunda, əvəzlənərkən də fitə basıldı. Mahirin üzərinə bu qədər
gedilməsi tək Mahirmi səhv edir? Xeyr, milli komandanın oyununda buraxılan topda Kamran Ağayevinin səhvi var idi, Rahil Məmmədovun səhvi var idi, o səhv ardıcılığı. Niyə? Yaxşı, Mahirin niyə qol pasını demirik? Görünür ki, Mahirin özündə də haradasa səhv var. Hansısa paylaşımı, hansısa sosial şəbəkələrdə, hansısa dediyi ifadə, yazdığı ifadə. Daha dəqiqəsə, Instagramda yetəri qədər aforizmlərdən istifadə edir və bu da artıq azarkeşlərini gıcıqlandırmağa başlayıb. Ola bilər, təbii ki, bu ola bilər və mənə gəlir ki, sosial şəbəkələrin artıq həyatımız o qədər girib ki, Mahir Mədətov 10 il, 15 il, yəni söhbət əvvəl yaşı olsaydı, hansısa futbolçu azarkeş üçün əl satmaz idi onunla görüşmək, şəkil çəkdirmək üçün ürək edir. Amma indi bir başa sosial şəbəkə vasitəsilə özü ilə dialoga girə bilir, özünə nəsə yaza bilir, ürək sözünü boşaldır. İstər-istəməz, Mahir də insandır, futbolçu, peşəkar futbolçu reaksiya verməməlidir, bəlli məsələdir. Amma biz azərbaycanlılarda, biz emosional xalqıq və deyilən ifadələr bəzən bizə təsir edir və reaksiya göstərir. Bu da istər-istəməz Kamran Ağayev məsələn oyunlardan birində azarkeşlə dialoga girmişdi və mən də şərh edirdim, bildirdim ki, peşəkarlığa yaraşmır, amma Kamran da kanallardan birində çıxış edirəm ki, gündüzə deyilsəydi o sözü, bəli, tam haqlıdır. Çünki mənə o söz deyilsəydi, mən də həmin reaksiyamı verərdim. Bu istər-istəməz, yəni təhqir olunması, insan dözə bilmir, yəni cavab verir və bunun da sonrası, yəni sonrakı nəticələr. Ən azından nəzərə almaq lazımdır ki, qarşımızdakı insan da əhddən, qandan. Bəli, fakt budur. Mən yenə də haqq qazandırmıram, amma bütün bu dediklərimdə haqq qazandırmıram. Amma sadəcə klaviatura arxasında oturub onu yazanda düşünmək lazımdır ki, bu da insandır, reaksiya verə bilər. Və bu qədər tənqid olunmasını mən anlaya bilmirəm. Və bəzən özünü o adamın yerinə qoymalısın. Əlbəttə. Rəfiqə, bir şey deyəcəkdir. Mən bəzən bu qədər tənqid olunmasını millinin başa düşə bilmirəm. Düzdür, Qarabağdan biz bu qrupda qələbə gözləmirik. Yəni, demək ki, Qarabağ bu qrupda birinci olmalıdır. Bilirik, ayağımızı yorğanımıza görə uzadır. Amma millinin qrupunda bizim birinci olmaq şansımız var və bu şansdan maksimum yararlanmalıyıq. Biz birinciliyi gözləyirik. Amma qarşıda 2 oyun var, milli komandanın hələ də şansları qalır, qrup birincisi olmaq şansları qalır. Buna rəğmən hələ də indidən artıq tənqidlər var və hətta o tənqidlər bəzən... Sən insan ki, gündüz hiss eləmirsənsə, tənqidlər normalda olduğundan daha artıqdır. İstər futbolçularımıza, xüsusən bu son zamanlar silaha Mahir Mədətov tuş gəlib, Qurban Qurbanova qarşı çox böyük etirazlar var. Və ümumiyyətlə, millinin səviyyəsi, millinin durumu bu dəqiqə sanki hamının gözünə batır. Mən fərdlərə yəni, yönləndirmək istəmirəm sözün aslı. Ümumiyyətlə, milli komandanı götürəndə mən tərəfdarıyam ki, qarşıda 2 oyun var, gözləyək, səbr edək. Əgər milli komanda qrupda birinci olmasa, qrupda qrup ikinciliyi də belə uğursuz nəticə hesab olunur. Ondan sonra gəlin birlikdə tənqid edək. Təhqir yox, tənqid edək. Niyə? Belə oldu. Niyə bu cür şans əlimizə düşmüşkən bu şansdan yararlana bilmədik? Və bütün bunların hamısını götürüb eləmək lazımdır. Milli komanda Maltanın önündə pis oynamadı. Milli komandanın sayısız hesabsız gol imkanları var idi. Milli komandanın tarixi boyu bu qədər gol imkanı yaratdığı oyun olmayıb. Yəni, bütün düz deyə rəqib Maltadır. Hamı deyir ki, rəqib Maltadır. Gündüz, rəqib Maltadır. Bəs niyə biz o Maltanı uda bilmədik? Bunu gəl belə... Bax, sən o azarkeşlər kimi yanaşdın, hansı ki, niyə Maltanı uda bilmədik? Sadəcə sənin fikrin maraqlı ki, niyə? Bir profesional futbol şərhçisi kimi illərdir bu futbolu yəni, analiz edən adam kimi. Bunun adı yoxdur. Bəxtimiz gətirmədi sadəcə olaraq. Yəni, əgər Richard Almeida 2 metrdən penalti nöqtəsinin üzərindən əla zərbə mövqeyində boş qapıya zərbə vurur və çərçivəyə düşə bilmirsə, əgər Rüfət Dadaşov mənə elə gəlir ki, oyundan kənar vəziyyət yox idi orada, qol vurur və bu qol qeydə alınmırsa, çünki orada mübahisəli bir epizod var idi, xatırlıysa hesab 0-0 olarkən. Rüfət Dadaşov 2 metrdən boş qapıya topu sanki müdafiəsi kimi çıxarsa, qapını yerini itirdi. Yəni, bütün bu qapı direklə Rüfət Dadaşovun qaydan topu var idi, Dimitri Nazarovun qapı direklə cərimə zərbəsindən sonra qaydan topu var idi. Əgər birinci sədə hesab 0-0 olarkən biz o epizodlardan birini qola çevirə bilsəydik, qol vura bilsəydik, böyük hesablı qələbə qazanacaq. Yəni, bəlkə də tariximizin ən böyük hesablı qələbəsini qazanacaqdır. Futboldur, yəni futbol həm də bununla gözəldir ki, futbolun bax bu tərəfləri də var. Milli taktiki cəhətdən Maltaya uduzmadı,
oyun üslubu cəhətdən Mateo Zuma'dır. Sadəcə buraxımızdan buraxılan top futbolçularımızın bəzilərinin fərdi səhvləri gəldi belə bir nəticəyə gətirdi çıxardı. Və hücumda oynayan futbolçuların fərdi səhvləri, ustalıq səviyyəsinin aşağı olması, o imkanlardan yararlana bilməməsi gətirdi bu nəticəyə çıxardı. Və bu oyun, Malta ilə oyun, millinin göstərdiyi onun məzmunlu oyun məndə açıq deyirəm, çox böyük ümid yaradıb ki, biz burada Farerdalarla olub, Kosovada, Kosovanda məğlub etməyə qadir komandayıq. Yəni, bu oyunla mən ona... Bizim növbəti mərhələdən əslində, belə deyək, aramızdakı səhv Kosovadır. Birinci, hazırda qrup birincisi odur və... Gələn tur artıq biz qrup birincisi ola bilərik, çünki Kosovanın Maltada hal etdirmə ehtimalı çox böyükdür. Nəzərə alsaq ki, Maltada bizdən başqa heç kim oynamayıb və Maltadakı meydanca normal standartlardan balacadır ölçüləri, ensiz və uzunluğu da qısadır. Bütün bunlara baxanda Maltalı futbolçular o meydançaya öyrəşiblər, suyun örtülü meydançadır. Bütün bunlara baxanda Maltanın evdə həm Kosovadan, həm Farerdən xal almaq ehtimalı böyükdür. Farerdən alacağı xal bizi maraqlandırmır. Açıqda hal-hazırda indiki vəziyyətdə biz evdə Farer adalarını udub, noyabr ayında ilk maçda evdə Farer adalarını udub, Maltanın Kosovadan xal almasını gözləyəcəyik ki, bu ehtimal çox böyükdür. Həddindən artıq böyükdür və artıq biz Kosovaya qələbə dalınca yox, bir heç-heçə dalınca da gedə bilərik. Yəni, vəziyyət bu qədər yaxşılaşa bilər. Yəni, əslində, yetəri qədər böyük şansımız var. Əlbəttə, hələ ümidimizi itirməyə hələ dəyməz və hələ orağı hələ əlimizə şey götürüb hamının, belə deyək, biçməyə, hamının qəlbini bölməyə. Bəli, onun üçün çox tələsir. Hələ çox tezdir. Noyabrın axırında, ya tənqid eləyəcəyik, ya da tərif edib komandamızı dağlara qaldıracaq. Bu əslə belə belə. Yəqin ki, tərif edərik. Daha doğrusu, ümid edirəm ki, tərif edərik. Çünki milli komanda ilk dəfədir belə böyük bir uğura nəticə, uğur əldə edə biləcək. Onun arxasında olmalıyıq və nə olur olsun, bu mənim şəxsi fikrimdir, tam səmimi olaraq. Nə olur olsun, düşünürəm ki, onlar bizim özümüzünküdür və daşlamamışdan əvvəl ən azından götür-qoy etməliyik. Gündüz Safasa deyilsin, təşəkkür edirəm. Qonağımız oldu bugün, əziyyət çəkdi. Çox xoş oldu gündüzü görmək. Təəssüf, bu MFL maçlarında səni görə bilməyəcəyik. Yəni, mən gəlib MFL oyunlarını izləyəcəm, mən Azarkeş qismində izləyə bilərsən və bilmək olmaz, bəlkə qış transfer pəncərəsində hansı komandaya qoşuldun? Yəni, mən o səviyyədə yəni, açığı çatdırmaram, çox ağırdı mən orada oynamaq. Çünki orada həm yaş artığı sözünü deyir, həm də orada komandalar var ki, çox ciddi yanaşırlar, məşqçiləri var, həftəlik, gündəlik məşq eləyirlər. Bizim ki, jurnalist turnirləridir, media turnirləridir və media turnirlərində də əlimizdən gələni eləyirik. O, əlindən gələni eləyənlərdən biri birazdan qonağımız olacaq. Hələlik isə gündüzü yola salırıq və minnətdar. Dəvət üçün təşəkkür edirəm. Sizə uğurlar həm MFL-də, həm də Azərbaycan futbolunda və ümid edirəm ki, mənim bura son gəlişim deyil. Davam eləyirik. Bayaq da qeyd elədim ki, bizim növbəti qonağımız var və o, gündüzün də qeyd elədiyi kimi MFL üçün, MFL-də qalib olmaq üçün, özü üçün, komandası üçün əlindən gələn hər şey eləyən bir adamdır. Tamerlan İbrahimov özlüyünə desək, kapitanların kapitanı, MFL-ın ilk mövsümünün qalibi, JSC Logistics-in kapitanı və bu mövsüm Köftəci Ramiz'in kapitanı. Köftəci Ramiz komandası. Bəli, Köftəci Ramiz komandasının kapitanı. Qonağımızdır. MFL geri dönür, Tamerlan geri dönür. Dönüb artıq. Dönüb artıq. Hələ yeni başlamışıq da deyək. 2-3 gün qaldı. Yeni mövsümə necə hazırlaşırsan? Tam hazırıq artıq. Artıq hazırsınız. Amma bir məsələ var ki, GSP Logistics-dəki silahlar yoxdur bu dəfə. Elvin yoxdur, digər bəzi oyunçular yoxdur. Hətta müəyyən seçmə mərhələdən də keçirdin oyunçuları. Yoxdur, başqa oyunçular var, onlardan da güclü, onlardan da mənim fikrimcə fərasətli oyunçular var. İstər MFL-də olsun, istər başqa bir yerdə oyunçular çoxdur. Onları tapmaq lazımdır, onlarla oynamaq lazımdır, komanda oyunçu ilk növbədə öyrəşməlidir. Və bugünkü gün, şükür komandamız tam hazırdır bu kubuku da götürməyə.
İkinci kuboka nə? Namizəsən, bu arada qeyd edin, Fenerbahçə eləyirdi. Əli boş gəlməyib, gördüyünüz kimi ilk kuboku burdadır və mənə nə maraqlıdır. İlk olaraq, ilk qalib oldun, mövsümün ilk qalibi oldun, ikinci mövsüm iştirak eləmək istəmədin. Yenidən səni MFL-a qayıtmağa nə vadar elədi? Futbola olan həvəsim, marağım və bəzi kapitanların olan prinsipim. Kimdən gedir söhbət? Bu mövsüm, əsas rəqiblər kimlərdir? Çox komandalar var. Utduqca deyəcəyik. Əvvəldən çəkinirsən, kimdən uduzarsın? Yox, uduzmağa görə demirəm. Əvvəldən desəm, onlar biraz bir tər olacaq, ona görə. Ola bilsin, bəzilər də heç bunu gözləmir ki, mənim onların prinsipim var, heç xəbəri yoxdur. Amma var. Və qayıtdıq ki, yenə bir il fasilə verdik və bu fasilə ərzində gördük ki, çox komandalar çıxdı üzə, məsəl üçün. Serena Motorsdur, buradan dəli salamızı salamlayıram və yaxşı oyunçudur, yaxşı da insandır. Məsəl üçün, elə bir komanda çıxdı üzə, mən ona şadam. İndi görək, bu il inşallah bizim qrupda deyəsəm, mən bilən yoxdurlar. Amma qismət olar, onlar playoff-a çıxsa, oynayarıq onlarla. Onda başa düşərik də, yəni. Infinity konferensiyasında yer almışsınız və yetəri qədər güclü rəqib komandalarımız var. Ən çox. Məsəl üçün kim? Məsələn, Jesse Logistics-in heyətində Elvin var idi. Bu il Elvin birbaşa da olacaq. Və başqa bir çox komandalar var. Ümumiyyətlə, bu mövsüm hansı oyuna xüsusi hazırlaşırsınız? Hamısını. Yəni, fərq etməz, oyundur. Yəni ki, ola bilsin, bir rəqibin zəif olar, o birisi güclü olar. Amma biz həmişə hamı bilir ki, ilk növbədə rəqibə hörmətlə yanaşmışıq. Zəif də olubsa, çıxmışıq hörmətlə yanaşmışıq. Və ondan sayəsində də biz çempion olduq. Ki, düzgün futbol oynadıq, oyundan sonra dava salmadıq, oturub komandaların haradasa siyasına baxıb, sonradan lip axtarmadıq, bizə fərqi yox idi. Yəni, biz çıxırdıq sırf futbol oynamaq, futbola olan marağımız var idi. Və ona görə də mənə elə gələk, biz layiq idi və olduq çempion komanda şəklində. Bu ilə o ki, qaldı Elvin, Elvinə mən bilən zərəsi var. Allah kimlər olsun, tez bir zamanda ayağa qalsın. Yaxşı oyunçudur, gözəl oyunçudur. İstəyərdim yəqin ki, bu ildə biz də oynasın. İndi başqa komanda da oynayır. Oynayacaq da, niyə tələsirik? Yəni, keçmiş, belə deyim də, çiğindaşın da qabağı kəsə bilməz. Mən çiğindaşım MFL-də, yəni, baxmayaraq ki, bugünkü gündə komandada 15 nəfər adamımız var, mənim ən yaxın MFL-də hesab elədiyim ümiddir. Kim ilk gündən mənləndir? Mamettir. Yəni, biz bir yerdə başlamışıq buna. Bir yerdə komanda toplamışıq, elə Tota'nın yaranışından bugündən danışan. Mən deyə bilmərəm ki, Elvin mənim çiğindaşım. Bəli, xeyr. Elvin komanda yoldaşımız idi, oynayırdı, getdi, indi başqa komandada oynadı keçən sezon. İndi başqa komanda, qismət olar 5 ildən sonra, bəlkə ola bilsin, yenə qayıtdı. Yenə bizdə oynadı və yaxud qayıtdı, bu keçən il oldu, çempion oldu, İKAO komandasına. Fərqi yoxdur. Mən keçən ildə ilk yarış başlamamış demişdim, yadızlarsa ki, İKAO çempion olacaqdı. Sonra baxdım, sahiblərindən birində dedilər ki, yəni belə, bu verimli deyib sənəsə bilir, bir kapitan dedi. Mən bilirəm, ona rahat olmaz. Onun da bu yer tutmayacağını mən 100% bilirəm. Artıq ultimatum göndərilir, artıq ismarıcılar göndərilir və əsas Tamerlanın taktikası maraqlıdır mənə. Məsələ burasındadır ki, Tamerlan özü oyunlarda o qədər də çox iştirak eləmir. Yəni, oyunçu olaraq meydanda iştirak eləmir. Motivator rolunu oynayır daha çox. Bilirsiniz necədir? Mən MFL-də elədir ki, heç bir güclü komandanın güclü kapitanı, yəni ki, güclü futbol bacaran, yəni ki, Elvin Əlizadə kimi və məsəl üçün Gökhan kimi, yəni belə yadıma düşmür bəzi futbolist ola bilsin, amma ki, güclü belə oynayan kapitanı yoxdur. Mən görməmişəm, yəni ola bilsin bu sezon olub, o da Əlisalamı deyirlər, o mən Əlisalamın oyununu bir dəfə görmüşəm, bizə qarşı dostluğu, yoldaşlıq oyunu oynayanda görmüşəm. O da zədəsi var idi, tam oynamırdı. Onun dediyinə görə. Amma ki, mən görməmişəm güclü kapitanı. Və bu
idman növü elədir ki, bu komanda şəklində olan. Əgər mən görürəmsə, mən komandamı arxaya dartıram. Mən çatdırmıram nə isə və yaxud qol vura bilmə, və yaxud mən qapıçıyam, qol buraxıram. Niyə dartım ki? Adı olsun ki, oynayım. Mənə elə onun lazımdır. Mənə qələbə lazımdır. Adam var kim deyir ki, mən oynamaq istəyirəm. Mənə fərqi yoxdur, utdum, uduzdum. Onda həmən adamlar niyə qıraqdan oyunçu gətirir? Sual yaranır, məntiqi. Niyə qıraqdan trener gətirir? Bu hamısı sualları cavablandırmaq onlara çətin olacaq. Əgər özümüz üçün oynayırıqsa, biz birinci iki yarış NFL-ın kubukları idi. Biz özümüz girmişdik, elə belə. Belə yəni ki, həyətdən, dostdan, bacadan kimi tanıyırdıqsa, girək, ümid kimi götürək, anakə filan kəsirə götürək. Yaxşı uşaqdır, anakə götürək, belə girdik kubuka və kubukda nəticə görsələnmədik. Birincidə, yəni, heç qrupdan çıxmadı, xal toplaya bilmədik. İkincidə xal topladıq, açığı səhv elədi, oyuna gəlmədi. O biri komanda protest verdi deyəsən, nəsə belə idi. Və bizi kənarlaşdırdılar ki, biz gəlmədik. Nə biz gəldik, nə rəqib komanda gəldi. Halbuki xalımız var, ona görə bizi kənarlaşdırdılar. Ona görə də bugünkü gün şəxsən mənim fikrimcə MFL-də əsas rolu komandalar oynayır. Hansısa bir oyunçu, hansısa bir kapitan, xeyr, komanda şəklində çıxdın, olsun bizim komanda və yaxud digər komandada fərq etməz. Şahid Gilin komandası gözəl bir komandadır. Məsəl üçün, Nişan, mən keçən il olan çox oyuna baxdım. Mən biləni də onlar İkaonu da və finalda oynayan da, belə deyək, iki komandan ikisini də qrup mərhəsində udmuşdu. Baku Blankasından gedir söhbət və... Və Baku Blankas və İKAO komandasından. Mən biləni, ola bilsin səhv salam, amma mən biləni Cinema Plus qrupda udmuşdular onlar. Yəni, ola bilsin səhv salam. Amma budur komanda oyunu. O demək deyil ki, yəni, Cinema çempiondur. So, bu, indi İKAO gərək versin ona ki, sən bizə qrupda udmuşsun. Xeyr. Bu o deməkdir ki, burada komanda oynayır. Tək oyunçu, tək kapitan, mən güclü kapitan oynamaq istəyirəm, bu burada artıq keçmir. Birinci kubukda ola bilsin, bu keçirdi. Amma artıq MFL-da bu keçmir. Bu etə, adnazına işinə bu hamı başa düşür. Zəifsən, dur qıraqda mənəvi dəstək ol komanda var. Su gətir, apardın, kim nəyə bacarır? Üçüncü mövsüm tanırılan və yetəri qədər güclü komanda var, artıq prinsip halına gəlib, sən də qeyd elədin, bəzi şəxslər, oyunçular, kapitanlar arasında intriqalar var, müəyyən prinsiplər var və mənə maraqlıdır ki, yəqin ki, tək mənə yox, MFL-i sevən və izləyən insanlara da maraqlıdır ki, ümumiyyətlə, öz komandalı kənara qoysaq, hansı komandalar səni daha çox cəlb edib və onların göstərəcəyi nəticə sənə maraqlıdır, hətta istəyərsən ki, çətin rəqib olmasına baxmayaraq, play-off-da və yaxud yarım final, finalda sən qabağa çıxsın və onlara qalib gəlmək zövqünü yaşayasan. Bilirsin, mən səmimi deyim, mən öz komandamdan başqa bugünkü gün heç bir komandanı görmürüm. Mənim bütün fikrim cəmləşib öz komandamın üzərində. Yoldaşlıq oyunlarına mən də dəvət edirdim, gəlirdilər, bizi də dəvət edirdilər, çox sağ olsunlar, oynayırdıq. Amma inandırım, onunla belə heç, yəni mənim maraqlı deyil, biz birinci turu kimlə oynayırıq? Yəni, səmimi deyim, yəni komandanın adını belə heç yadımda deyil. Çünki mənə fərqi yoxdur kimə, bizim üçün əsas qalibiyyətdir. Biz çıxıb udmalıyıq. Yəni, bu bizim ya düz oynamalıyıq, rəqibə zərər yetirməməliyik, yəni travma verməməliyik. Bu hamısı bəli, var. Amma ki, biz udmalıyıq. Və mən, yəni, səmimi olmaz əgər desəm ki, mən filan komandayla maraqlanıram və yaxud mən filan komandaya azərkeşli eləyirəm, belə simpatiyam var. Mən heç bir komandaya simpatiyam var. Yaxşı, Köftəci Rayonuz komandası. Hı-hı. Səncə kim ciddi rəqibdir? Hamı üçün. İlk gündən biz yaranandan heçə vaxt, bugünkü günlə kimi, heçə vaxt, indi bir, iki nəfəri çıxmaq şərtindən, üç nəfəri çıxmaq şərtindən, heç vaxt bizə dəstək olan az olub adam. Yəni ki, ikincisi deyir, ikinci MFL-da olsun da, yəni biz çempion olan ildə, üçüncü də, yəni birinci sezonda istəyir, biz qatılmaq istəyirdi, indi alınmadı, sonra zayıf qanı çəkdik. Yəni, az olub. Hamı üçün, hamı bilir ki, biz yığdığımız sastav, bizim komandamız həmişə güclü olub. Bunu, yəni ki,
yəqin hamı bilir və bilirlər ki, nə də olmasa Ruslan boy göstərəcək. Yəni fərq yox. Ola bilsin Ruzza, ola bilsin. Bu sabah hansısa bir sürpriz komanda çıxar elə birinci turda oynadığımız, elə onlara uduzaq birinci oyun. Düz inanmıram da, amma okey, qapışsın, ola bir hansı uduzaq onlara. Amma bu demək deyil ki, o komanda çempion olacaq. Baxırsan kapitana, kapitan burada oturur, baxırdım da keçən. Sual verirsiniz ki, siz oynuyorsunuz, rəqibiniz güclüdür, hə, ola bilsin güclüdür. Yəni bu insanda çempionluq yoxdur. Əgər kapitanda çempionluq yoxsa bu onun... Deməli, sizin komandanın gücü Tamirlan faktorudur. Tamirlanın çempionluq istəyi və çempionluq məqsədidir. Mənim komandamın gücü mənim hər bir oyunçumdur. Yəni, bugünkü gün mənim komandamın gücü hər bir oyunçumdur. Amma komanda düzgün yönləndirmək lazımdır. Komanda əgər çıxıb görürsə ki, kapitan ağabbaqdır, kapitan özü qorxur oyuna çıxmaq. Simbolü, mən eləm oynamıram. Oynayan kapitan, bu cək qorxur oyuna çıxmaq. Bu cək minus birdir. Minus bir nəfərdir. Fərqi nəli qabanda rəqib kimdir? Yəni, var burada, kapitanlar var ki, kim qorxur uduzmağa, qorxur səhv eləməyə. Mən də onları başa düşürəm, amma fikrimcə belə olmaz. Və rəqib onu görür, hiss eləyir. Və ona görə də sonra uduzurlar, bilər niyə belə oldu, atır başqa bir paxta. Qabağımızda çox uzun bir mövsüm var, 52 komanda və bir neçə ay bir yerdə olacaq da demək olar ki. Ola bilər ki, zamanla fikir dəyişəcək, amma ilkin olaraq qalib kimdir? Biz. Bəs siz olmasaq? Biz olmasaq? İnanmıram, biz olmayaq. Əsas, yəni ki, mən yenə deyirəm, mən özümdən başqa ilk çempion olduğum ildə demişdim. Ki, ilk müsahibəmdə dedim ki, biz çempion olacaq. Hara olacaq? 36 xal silənəndə mənə nə qədər adam dedi ki, hara çempion olursa, 36 xal qrupdan görə çıxa bilər. Qrupdan da çıxdı, çempion da oldu. Keçən ildə həmçinin dedilər deyəndə ki, İKAO çempion olacaq. Bir də Juventus gördüm çempion, İlqarın komandası. Dostumuzdur, buradan salamlayıram. Çox istəyərdim ki, öz komandasından oynasın. Çox istəyərdim ki, Cavidan olsun. Underdog. Çox istəyərdim ki, Cavid tam gücünü bu ildə versin və universal komandası olsun. Halbuki bu il mən bilən LSS komandasıdır. Yox, bu il universal komandasıdır. Universal, LSS-dir. Hə, yəni ki, universal komandası. LSS bizim sadəcə olaraq sponsor. Hə, labi, xeyirli olsun. Universal komandası, yəni tam gücünü versin. Necə ki, ilk sezonda, ikinci sezonda elə olsun. Amma mən biləni Cavid mən dedim ki, elə özümüz yıxışıb oynuyoruz. Onlarla çox maraqlıdır. Və mən görmürəm başqa bir çempion. Yəni ki, bugünkü gün, ola bilsin, sabah komanda ola bilsin də indi biri xaricə getsin. Halbuki bizə oldu belə, komandada qapıçımız var idi, Kamran. Buradan da salamlayıram onu. Amerikaya gedəsi oldu. Yəni, o insanı işindən saxlayıb deyəsi deyildi ki, gəl məfələbə oynan, dedi, yəni, sağ salamat gedir, uğurlu olsun. Ola bilsin, komanda dağılsa, onda oca baxarıq. Bir komanda seçib deyərik. Amma bugünkü gün mən görmürəm başqa bir komanda çempionluğa. Çünki komandaların bəzilərini heç görməmişəm. Elə komanda var ki, görmək. Kim deyə bilərdi ki, Serena Motors keçən il, yəni ilk dəfə qatılan komanda... Bu nəticəni göstərə biləcək. Gözəl nəticə bir görsənsin. Hər halda yaşayıb görəcəyik, qabağımızda bayağı da qeyd eləyim ki. Bəli, eynən oynayacaqlar, biz görəcəyik. Mənim işim baxmaqdır, təəssüf ki, oynaya bilmirəm, amma əlimdən gəldiyi qədər maçları canlı seyretməyə çalışıram. Görəcəyik, yaşayıb görəcəyik, oynayıb görəcəyik ki, yeni mövsümün 2018-2019-cu il mövsümünün çempionu kim olacaq? Hər halda ilk çempionumuz qayıdıb, Tamirlan yenə özündən razıdır, amma yetəri qədər artıq sözünü demiş komandalar da var. Özümdən razılığım, bilirsiniz, yəni ki, komandaya baxıram, komanda məşqisinə baxıram, bizə dəstək olan insanlara baxıram və ona görə də özümdən razıyam. Və həmişə də, yəni, hansısa bir komanda gəlib burada desə ki, biz udacıyıq, sabah çıxıb böyük bir hesab nə olursa, hamı güləcək ki, biz bu nə danışır? Sənin nə komandan var ki? Amma mənim komandanın oyunçuları hər birini bütün MFL tanımış. Ayında oyunçuları seçilən var, məsəl üçün Mehdi'dir, Ümidi də bilirlər, Gökhanı da, Etonu da, Ramal Hüseynovu da bütün Azərbaycan futbolu tanıyır. Sonra Nicatı da, Orxanı da və s. çox uşaqlarımız var.
Bir dənə də şey qeyd etmək istəyirdim. Asika da gəldi artıq Ukraynadan. MFL-də də o da idi. Bizlə iştirak edirdik. MFL-də o da çempionudur. Onu da salamlayam. Çox sağ olsun. Qırmadı bizi. Qayıtdı. Elə həmən gündə Vaqif yazdı ki, 16 nəfər götürmək olar komandaya. Elə ən sonda onu komandaya üzv elədik. Yəni, mən sizə yenə başlasam ki, mən dediyim nəsə sözlər varsa, biləm ki, çox kapitanlar belə deyə, buna barmaq arası baxır. Amma ki, mən komandama arxayın olub bugünkü gün bu sözləri deyirəm. Və mən onu da biləm ki, 90% komanda bizə qarşı oynamaq istəmir. Onu bil. Çünki biz komandanı sıfırdan yaradırıq. Bəzi kapitanlar kimi hazır komanda almamış. Biz sıfırdan komanda yaradmışıq. Mən, Ümid, Mamed, Nuruş, yəni Elçin, Nuruş kimi hamı tanıyır onu, Elçin. Sıfırdan oturub elə çay içə, bunu götürə, yox, bu bizə gedməyəcək, niyə alınmayacaq bu? Bu biraz özünü yekəxana aparır, bu yaxşı uşaq gəlsin, amma zəifdir. Eybi yox, gözləyə. Biz zəifi götürəyir, amma yekəxana özünü aparanı götürmək, çünki bizdə kollektivdir. Ona görə. Və belə komanda yaradılmış. Bu artıq 3 ay, 4 ay bunun üzərində işlər gedirdi və bu komanda yaradıldı. Məsləhətlə biri dostunu gətirdi, biri qardaşını gətirdi, biri qaldı, biri getdi. Ona görə də mən arxeynəm hər bir uşağı, çünki bunlar bu əziyyəti çəkir. Onlara da arxeyn olub deyirəm ki, mən və yaxud bu uşaqlar yəni eynidir. Yəni, komanda bu il çempiondur. Yəni, force major nəsə baş verməsə, o da ola bilər, yəni, çünki bu oyundur. Travma da ola bilər onun vaxtı nəsə. Yəni, ki, ciddi məsələ də ola bilər. Məsələ də ola bilər. Olmasa, 100%. Hər halda bir dəfə şahid olmuşuq ki, Tamerlanın dili varsa dilçəyi də var. Bu mövsüm görək nə olur. Biz isə çalışacağıq hər həftə mütəmadi olaraq sizi xəbərdar eləyək MFL-də baş verənlərdən. MFL artıq başlayıb, bizim üçün də həyəcan başlayıb. Növbəti görüşə qədər. Sağ olun.